8 noyabr Zəfər günü Fransanın Strasbourg şəhərində musiqili tədbirlə qeyd olunub. Ölkəmizin şurası yanında daimi nümayəndəliyinin təşkil etdiyi tədbirdə Azərbaycan icmasının üzvləri və ölkəmizin dostları iştirak ediblər. Azərbaycan Respublikasının dövlət himnini səsləndirilib, şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Əziz xatirəsini bir dəqiqəlik sükutla yad edilib. Üzləşdiyimiz bu istiqrada çətinliklər xalqımızın heç vaxt iradəsini sındıra bilməmiş onun vətənə. Ermənistanın 30 il ərzində ərazilərimizin 20%-ni işğalda saxladığını deyən Azərbaycanın Avropa Şurası yanında daimi nümayəndəsi Fəxrəddin İsmayılov etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq soydaşımızın didərgin düşdüyünü xatırladı. Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın rəşadətli ordusunun qəhrəmanlığı və xalqımızın sarsılmaz birlik və bərabərliyi sayəsində işğala son qoyulduğu diqqətə çatdırılıb. Prezident İlham Əliyevin Xankəndidə dövlət bayrağını yüksəltməklə Azərbaycanın bütövləşdiyini vurğulayan Milli Məclisin deputatı və Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin rəhbərinin müavini Kamal Cəfərov bildirib ki, ölkəmiz hazırda tarixdə olmadığı qədər güclü, bütöv və müstəqildir. Tədbirin sonunda iştirakçılara Zəfər günü ilə bağlı video görüntülər nümayiş etdirilib və tanınmış DJ Kamran Qaralovun tərtib etdiyi musiqi proqramı təqdim olunub.